Salam, mən Mirmilad Mehdizadiyəm. Bura Atölye Neveştəndir. Xoş gəlmisiniz Atölye Neveştən ya öz dilimizdə yazmaq atölyəsinin türkü bəxşinə. Çox sağ olun, var olun ki, bizimlə yol birsiniz və yoldaşsınız və sizin bu baxışlarınız bais olur ki, biz bu qədim arzumuz ki, söyürdük Atölye Neveştənin yazmaq atölyəsinin YouTube channelində türkü bəxşimizdə olsun. Bu arzumuza çataq və sizə güvənək ki, bu yola idamə verək. Var olun ki, bizi dosta, yoldaşa və hətta düşmənlərə mərif eləsiniz və bais olursunuz ki, mənim bu yar yoldaşımın yazdıqları ölçülər çox adamın qulağına yetişsin və gözlərinə çatsın. Biz Təbrizdə o ünvandır ki, Atölye Neveştənin türkü bəxşinə elam eləmişik və dostlarım bu ünvanda yazırlar və səy edirlər ki, Təbrizin vijəgiliklərin, Təbrizin xasiyyətlərin ölçü qalibində sizlərin qulağınıza yetirsinlər və در واقع gözlərinizi qamaşdırsınlar. Gözlərinizə də qurban olum, qulaqlarınıza da qurban olum. Ümidvaram ki, yaxşı ləhzələr sizə yaralda bilər Atölye Neveştəndə, məxsusən türkü bəxşində. Bu bölüm Aydın Dağtəkin Təbrizdə naxoş baxmaq mövzusunda bir duzlu ölçü yazıbdı ki, onu gedirik görək və eşidək. Düz dedim ha. Əlbəttə Təbrizdə əyadət yazmışdı. Mən icazəsi ilə dəyişdim. Təbrizdə naxoş baxmaq adında ölçüsün gedirik ki, görək və eşidək. Gedək. Bir neçə il qabaq bir hadisədə yıxılıb və bu mübarək qolum sındı. Atalar demişkən, qolun sınığıb boynundur. Elə qolumu boynumdan aslayıb getdik Təbriz Şəhədə Bimarstanı. Orada Həfxan Rüstəmi rədd edib və bənd ipədən istifadə edəndən sonra bir dənə boş təxt tapdıq və müntəzir olduq doktor gəlib müayinə etsin. Gözlər ki, gözün var olsun. Təxminən 20-25 dəqiqə gözləməkdən sonra axır dilə gəlib və doktor soruqlaşmağa başladıq. Təcrübəli mərizlərdən biri ki, müşəxxəs idi, çox o Bimarstana gəlib getmiş idi, dedi, bayaqdan oturmusuz doktor gələ? Dedim, bəli. Namülayim surətdə bir gülümsüləndi, dedi, gör gəlməmişdi. Dedim, bə neyniyək? Dedi, babam, özün gedib axtarmasan gəlib baxmazlar. Odur, doktor əlində pərvəndə dolanır. Dua pay pərvəndəvi ver biləsinə, növbətin gələndə gəlib baxacaq. Tələsmə, ha, çox çəkəcək. Hələ o kişi nəhayətə birdə gəltiblər. Görürsən, əlan baxır. Sənə növbət çatıncan gecə olar. Az olsaz bizatiyiz. Mən ki, hələ qolu tazışqofda idim, bu sözlərin mənilərini dərk eləyə bilmirdim. Mən o vaxtda kimi Şəhədə Bimarstana yolum düşməmişdi və oranın umuratından xəbərim yox idi. Xülasə, zaman keçdikcə mən o kişinin nə demək istədiyini yavaş-yavaş başa düşürdüm. Aradan 2 saat keçəndən sonra doktor bir teydad danışçı ilə gəldi başım üstə. Əlbəttə sağ olsun həmrahım candan maya qoymuşdu, yoxsa tezliğə doktor gəlməzdi. Doktor qolumu xudkarın başı ilə müayinə edib və dedi, yazıram əksə, geç salsınlar cavabı gəl və elə həmin təxtində müntəzir ol, gələcəm baxam. Biz elə təxtdən düşüb gedirdik ki, əksər ki, həman təcrübəli kişi bir əqlə batan söz dedi. Dedi, hara geysiz? Dedim, yazı əksə, geyirik o bir salonda, əks salaq gəliq. Dedi, geçsəz təxtizi tutacaqlar ha. Mən və həmrahım bir neçə saniyə istop elədik. Gördük, yazıq kişi həq danışır. Belə təsmim tutduq ki, mən özüm gedim əksə və həmrahım mənim yerimə qalsın təxtin üstündə. Ta mən gəlincə təxti saxlasın. Yerdəki sarı xətti tutub və onun dalınca getdim. Həmsəyamızın dədəsi demişkən 3 mənzil yol getdim və sonunda bəxş radiolojiyi tapdım. Balaca bir pəncərədə pəzirəş yazılmışdı. Boylanıb içəri və selam verdim. Bir xanım əlində bir quşu oturmuşdu. Mənim səlamımı elə bir eşitmədi. Biraz məks eləyib yenidən "Səlam xanım" dedim. Xanım başı ilə bir selam verib, yenə mobilinə məşğul oldu. Biraz uca səslə dedim, məni doktor urjansdan yollayıb əksə. Gözün qırağı ilə qeyqacı baxıb dedi, müntəzir ol. Mən o pəncərədən başımı qeytərib, dövrəmə baxanda gördüm məndən qabaq bir 32 nəfər müntəzirdir. 5-10 dəqiqə müntəzir qalandan sonra yenə o pəncərədən əyilib soruşdum, xanım, axı çağıran olmadı? Dedi, ay möhtərəm, dəstgah xərab olub. Müntəzirlik teknisyen gəlib baxsın, tez-tez sual eləməyiz.
Naçar elə o dövrəbərdə bir yer tapıb oturdum ta çağırsınlar. Bir saat rədd olandan sonra dözə bilməyib cin o pəncərədən əyilib dedim: "Xan, bəşlə, teknisyen nə vaxt gələcək?" Xanım burnunun ucu ilə baxıb dedi: "A, mən nə bilim, mən onun cibində deyirəm ki, dərxas vermişik rəis bəxşə. Onlar da peycirdilər. Tehrandan gələcək da biləxərə." O cavabı eşidəndən sonra mən taza bildim ki, hara gəlmişəm. Tazaşdan qolumu vurub qoltuğuma gəldim bəxşə. Kara qaqqacək kimi döhtürü axtarıb tapdım və vəziyyəti ona dedim. Döhtür dedi: "Ay möhtərəm, mən cadu eləməyəcəm ki, gərək əks ola, sonra görəm də neynirəm. Bu cürsə təşxis vermək olmaz." Dedim, onda pəs biz gedək eşikdə əks salaq gətirək baxız. Döhtür dedi: "Xeyr, bimaristan qanunlarına görə eşikdən gələn əks və azmayışı qəbul eləmirik. Gərək buranın bəlgələri ola. Vaxtımızı tutmayız o bimarizlərə də baxaq." Və bu sözlərlə döhtür uzaqlaşdı. Həmrahımla mən eləcə məətəl qaldıq ki, neyniyək? Yadıma düşdü o təcrübəli kişidən kömək alım. Gedib ona vəziyyəti anlattım. Dedi: "Babam, o cür eləməyiz ki." Döhtür buradan sonra gedir öz mətəbbinə. O gəlincə siz buradan rizayət verib, tərxis olun. Apar eşikdə qolundan əks salsınlar, gətir otu mətəbbində döhtür gələndə ver orada baxsın. Cəhsat lazım olsa da, elə orada mətəbbində, bəğəl otaqda gecə salır. Ged orada vizit eləsin, elə pərvəndəvi də apar. Bu sözlər bizim əqlimizə batdı. Qaçıb eşikdə azad əks saldırıb, gedib oturduq döhtürün mətəbbində. Elə taza yetişmişdik, gördük döhtür gəldi. Bir-iki nəfər vizitdən sonra bizim növbət çatdı. İçəri girib pərvəndəni və əksi verdim döhtürə və dedim bizi 2 saat qabaq bimaristanda gördünüz. Yazdınız əksə, ancaq orada dəstgah xərab idi, əksi gətirə bilmədik. Dedik gələk mətəbdə zəhmət veririk. Döhtür çox xoş bərxurd eləyib və dedi: "Bəli, yadıma düşdü. Hanı qoluz, bir də müayinə eləyim." Döhtür mənim qolumu 1-2 dəfə üstəşa edəndən sonra dedi: "Bəli, müşəxxəsdir da sınıb. Heç əksin yazda, quyadır vəziyyət." O ləhzə döhtürün qeynənası gəlib durdu gözümün qabağında. Amma Allah şeytana lənət eləsini bu dəqiqələr üçün deyiblər. Xülasə, döhtür qolumu gecə salıb və dedi 20 gün sonra gələsən açalım. Gecənin sonunda yorğun arğın gəlib evə çatıb yatdım. Səhər anamın səsinə yuxudan oyandım. Gördüm telefonda quzarış hadisəni verir xalama. Və beləliklə o gün naharacan bütün tayfa mənim qolumun sınmasından baxəbər oldu. Axşam evdə oturmuşduq ki, qapı döyülüb və sırayla bir-bir dayı, xala, əmmə, dayı qızı, böyük kürəkən, bala kürəkən, məscidin Quran paylayanı, çay tutanı, başmaq cüddiyəni, məhəllədə Riza Bəzzaz, Mahmuda düyməçi, bilit cıran, süccəskər, şatır bayram, xülasə hər kəs bizim adresi tanıydı, gəldi baxmağıma. Qolumdan çox da olay əzab verirdilər. Hamısı da belə başlaydı. "Ay bala, olmasın azar? Hə, nə olub, nə iş çıxardıbsan?" Başlayıb əvvəldən tərifləməyə. "Heysət babam, pillədə ayağım züldü, yıxıldım." Və bu sözlərdən sonra macəra taza başlaydı. Döhtür nə dedi? "Heysət dedi, sınıb da, bir daha yaxçı döhtürə gedəydin ha?" "Hə, elə yaxçı döhtürdü." "Da sınıb da, gecə salıb, 20 gün sonra açacaq." "Həm baba, cavan adamsan, fori bitər gedər." "Davazat nə mənə yazıb?" "Heysət yazmadı. Dedi, görsən ağrısı çoxdur, bir daha istamifon at." Heysət verməyib. O yandan əmməm dedi: "O nə cür döhtürdü, dava yazmayıb." Dedim da niyaz yox imiş da. Dedi: "Yox baba, hətmən baş tapmayıb. Bizim Rizan hələ dırnaqçı eləmişdi. Bir aylon dava yazmışdı. İlə yaxçı döhtürüydü. Bu sənə Heysət yazmayıb." O yandan xalam ki, tayfanın müdir məsul qəzaya naməhsus və məhrəmanəsidir dedi: "Babam, döhtürlərə tapşırıblar az dava yazsın. Güman bihimə gir veriblərlərini. Gərək deyəsən azad yazaq. Onda yazırlar, yoxsa dəftərçəylə girəndə yazmırlar." Zən daim dedi: "Hətmən elə bir şey olmayıb da, yoxsa bizə də olsaydı dava yazardı." Dedim da nə olacaq, qol sınıb da. Dedi: "Yox baba, bətər dəymiş da, bətər olsaydın yazardı." Mən bu sözlərin əsəratında hələ özümü tapmamışdım ki, böyük nənəm dedi: "Ay bala, nə dava döhtürü? İndi döhtürlər baş tapırlar ki. Biz qədim daim çöldə bağda atılıb düşərdik. Qış sınardı, barmaq çıxardı, heç döhtürə də getməzdik. Sən bilirsən neynə? Zeytun yağını biraz zəncəfil qat, gündə 2 dəfə çəkir. El orada qalır." Dedim: "Axay nənə, qolum gəcdədir bu, nəcür yağ çəkim?"
Dedi, barmaqlarını keşikdə. Çək barmaqlarını. Dedim, qolum sınıb, barmağım yox ki. Dedi, elə fərq eləməz, sən barmağımı çək, oradan əmər. Dedim, arvad ağaç deyər ki, zuğatsın. Sümükdür, qol sınıbdır. Dedi, hə, cəmaatın yaxçılığında deyəndə olur pis adam. Elə siz özünüz profesorsuz. Xülasə bir həftə bizim ev oldu, bəxş analiz əməlkərdə doktora müalicə. Çiniyə dava yazmayıb. Da bir müddət sonra mən özüm də şəkkə düşdüm ki, bəlkə doktor dəftərçəni o bir səfəsinə yazıb. Qoy bir baxım. Gündə dəftərçəni çək elədikcə bəyə bir tərəfə yazıb biz görmürük. Müxtəlif mövzular və rejim qəzailər pişnad olurdu. Dayım deydi, qələm suyu iç. Əmi deydi, toğ paçası. Xalaoğlu deydi, pastil ye. Dayı oğlum deydi, alma suyu iç, vitamin D-si. Hər hansında rədd elədiyim acığı gəlib küsürdü. Anam da o başdan qaç göz eləydi ki, pis işdi, küsər, o deyərdi. Təxminən aradan 20-25 gün keçəndən sonra mən qolumun gəlcini açdım. Və hamı, hə, mən deyəni elədim, maşallah cürlənib ba, öz döktürlüğuna iftixar ediydi. Və mən o macəradan sonra 6 ayda başqağa getdim, ta izafə vəzni onların lütfləri sayəsində tutar olmuşdum arıqlayım. Bəli, həmən mövzu başqaqda və arıqlamaqda da tikrar oldu. Hələ də hələdir arıqlaya bilməmişəm. Biri zəng vurub deydi, şərəf suyu iç. Biri deydi, limonla bal naşta bit. Biri deydi, sarımsaq ut. Xülasəyi mətləb bu ki, siz olun, özünüzdən artıq müvazib olun. Ta Təbrizdə belənçi bir macəralardan uzaq qalın. Sağ olun.